Başladıq o deyəsən. Deməlidir. Bizdə əslində home səhifəsi yoxdur da. Login var. Düzdür mü? Home-un adını dəyiş login-o. Bizdə 3 dənə səhifə var da. Düzəltmək istədiyimiz template hansıdır? Bir dənə onu adi Chrome-da aç göstər mənə. Bir də baxım. Çünki unutmuşam. Bəzi yerlər var. Həqiqətən. Dünən dərsdən sonra. Yes, yes. Deyir ki, import elədiyim yerlərdə də update edeyim. Yəni o indeksin içərisində falan. O zərir ha. Aha, məncə eləməlidir. İndi belə elə. Burayla hələ işimiz yoxdur. İndi birazdan buraları düzəldəcək. Deməli, bax, bu birinci səhifə. Düzdürmü? Yəni login aha səhifəsi. İkincisi hansıdır? Çat hansıdır? Çat. Üç dənə səhifəmiz, dörd dənə səhifəmiz var da. Dördün də yan-bayan göstər mənə. Bu çat səhifəsi. Düzdürmü? Sonra nə aha var orada? E-mail. E-mail var. Okey. Sonra nə var? Qeydiyyat. Qeydiyyat var. Düzdürmü? Hə. 4 tane sayfada. Demeli başlayaq hardan? Qeydiyyatdan. Demeli, yo, bunları məncə açıq saxlayardın ki, belə deyək də, tamam, davam eləyək, problem deyil. Heç açıq saxlamasın da olar. Kod açıqdır da, əsas odur, düzdürmü? Ha, ha. Demeli, neynə? Orada başta bir dənə qeydiyyat səhifəsi yarat, qeydiyyat page-lərinin içərisində qeydiyyat page-i, yəni login və yaxud da sign up nə yaradırsan yarat. Burada yox. Lindar da React'da. Birinci React'da get bax gör hələ problem nədədir burada. Bir dənə refresh elə hal-hazırda login zat yazır. Gör bir dənə işləyir. Burada bir hal-hazırda bunu chat elədim. Onu chat eləməməli səndə. Məsələ odur. Chat eləsən açmaz axı. Dünən indeks ora nəyə yazırıq? Buyur denə. Ana səhifə kimi açsın deyənə də. Ay, sağ ol. Hə, indi bizdə çatı açmayacaq da, amma düzdür mü? Bizdə birinci indeks olan səhifəmiz, 4 dənə səhifəmiz yoxdur bizim. Get 4 dənə səhifəmizi birinci yarat. Errorumuz var bizim, düzdür mü? Bak, aha, errordur. Çatdı, login-dir, bir dənə sign-in-dir. Qeydiyyat. Adlar neyini qoyum, gəl. Qeydiyyat. Qeydiyyat qoymayırlar. Normal ad qoy sən. Neynisən? O sonra düzəldəcək. Sign-in qoy. Sonra login var zaten. O logini də vur bağlansın. Okey. İndi loginin GS-in içərisində bax. Orada xətalar olma ehtimal var. Loginin GS-in içərisində bax. Orada home var. Home-u login elədi. Dəyişmədi ki. Yox, dəyişməyib. Mən elə ona görə biraz. Logini düz yaz. Okey. Eyni şey bura yaz. Və bu logini bir də index.gs-də, yəni page-in içərisindəki index.gs-də də import eləməlisən. Görsən import eləyəndə login eləyib, amma bax, importdan qabağa bax hələ. Bura fikir ver, bax bura. Home qalıb hələ də. Home burada dəyişdiyi anda avtomatik harda da dəyişməlidir. Niyə dəyişməyib ki onu? Onu nə bilim, onu Visual Studio-nun yazan komandadan soruşmaq lazımdır. Belə deyə, tələsmə, bitməyib hələ. Yox, bax, burada dəyişdinsə avtomatik bunun bağlı olduğu yer var da. Bax, bunları proqramı özün kontrolda saxla. Gözləmə kimsə sənə desin ya da error desin. Bax, onu uğratıbsansa sıraz beyin sənə sual verməlidir. Başqa bunu harda dəyişməliyəm? Bildin mi? Okey. Deməli, kiçik hərflə. Aha. Özdə onları kiçik hərf, pəsləri kiçik hərflə versən daha yaxşı olar. Böyük hərf lazım deyil. Yəni, pəslərdə adətən istifadə eləmirik biz böyük hərf. Neçədən o səhifəmiz var? Buyur, indi səhifələri yarat, yəni qovluqları yarat. Baba, loginlə işin var sənin burada. Loginlə burada nəsə işin var? Yox. Bağladı onu da bunu. Nə ilə işin varsa onu aç birbaşa. Anladın mı? Bir dəqiqə, page-in içərisində bir dənə çat yaratdım. Login yaratdım. Buradan da login ola geçsin. Qarışdırasın birazdan. Yaxşı. İndi başda. Çat var, düzdür mü? Login, sign-in, bir dənə var, e-mail var idi da, e-mail kodu. Ya da kod təsdiqləmək üçün də e-mail, düzdür mü? Aha. Control, e-mail control. E-mail control yaz, yəni nə istədin yaz, yəni bu sən nə idi? Tamamən sənə bıraxıram da bunu. Oldu, tamam, yaratdıq. İndi bir də ki, burada başqa nə var, indeks.
Buradaki indeks var ya. Bunu indeks aslında login'di de. Birbaşa index, birbaşa sitenin açılsın diye adı. Görürsen login. Ha oldu, tamam. Sign in'i. Login yok, sign in. Bildin mi? CSS'lerin, JS'lerin yarattığın içerisinde. Login var, sign in var. Login sign in diye ele. Bir dakika. Bu sign up olmalı diye. Ha, doğrudur. Sign up. On CSS'lerin, CSS'in, sonra JavaScript'in yarattı. Yaratmadın mı? İndi yaradım bunlardan. Yaratmalı değilsen ki, sonra import edip yoklamalı değilsen, bunlar hakikaten login sayfasıdır mı, sign in sayfasıdır mı, göre açılır mı, açılmır mı? Yaratmalı değilsen sence? Yaratmalıyım da, prosto yani indi işletmirisi deyirəm, yaratmayayım da. Birinci routerlar tam təmiz qurgör routerlarla işin bitsin, sonradan davam elə də, sən elə o qədər profesional deyilsən, təsəvvür eləyəsən ki, burada gələcəkdə login olacaq. Eləyə bilərsən son təsəvvür, buyur. Yani saxlaya. Okey. Login'i qurdun. Komponenti vatora. Import elə. Nəyi lazımdırsa import elə. İçərisində. İndi yaradacaq bunlar. Zaten ardıcıl yaradacaq. Login'in içərisində yaz. Div'in içərisində yaz login səhifəsi. Sign up'ın içərisində yaz sign up səhifəsi. Tamam. Gözlükləyirəm. Okey, kifayətdir. Sonra nə var burada? Emaili. Ged emaili düzəl. Tamam, kurdun mu? Hı. Aynı şeyi at bura. Okey. Chat sözünde oradan değiş bir tane. Okey, 4 tane sayfamın 4'ü de hazır, düz değil mi? Tamam, şimdi bunları rootlarını bağla. Rootları necə bağlayacaksın? Başlangıçta proqram nədən açılmalıdır? Error en axıra gedir, da düz değil mi? Logini zaten import eləmişsən də, nə ihtiyacı var o login import eləmək? Oxu da, kodu oxu da, oraya yazıbsan, kodu yazıbsan, amma oxumursan kodu. Bir dakika, email. Deməli, login oradadır, sign up oradadır, email oradadır, chat oradadır, error oradadır. İndi ardıcıl formada düz. Bir şey deyim sənə. Error ən axıra qoyulur həmişə. Error en axıra qoyulur. Errordan sonra sən ora root qoysan, işləməz o heç vaxtı. Mən sənə onu demişdim axı. Error o en axıra qoyulur həmişə. Başa düşdün? Oxuyanda fərq edir ki, bu belə. Niyə fərq eləməsin? Yuxarıda gəlir. Ulduz bilsən nə deməkdir? Bütün sorğular deməkdir. Sign up heç o keçib oxuya bilmir. Başa düşdün mü? Sıra önəmlidir. Proqramlaşdırma yuxarıdan aşağıya doğru oxunur. Yadında saxla. Okay. Deməli nə? Login. Ardıcıl qur da. Neçədə nə? Nə qaldı? Error niyə dəyişir sanki? Ay, error dəyişdim. Mən bunu kopyalamışam. Hı.
Slash'a da ehtiyac yoxdur bu arada orada. Orada birbaşa ilə login yazmağın kifayətdir. Məncə slash'a ehtiyac yoxdur. Okey, ona baxarıq istəsə. Bir dən yoxlayarıq, yəni tam mən də əmin deyiləm. Məncə slash qoymasan da işləyəcək o. Hə, bu arada, başlanğıcda root'dan, bu arada bir şey deyim. Deməli, başlanğıc olaraq chat'dan açılmalıdır. Yəni, proqram ilk açıranda chat'dan açılmalıdır, yoxsa login'dən, yoxsa nədən? Hardan açılmalıdır başlanğıc olaraq? Login'da. Login, onda login'i indeks eləyirsən, atırsan ən başa, bu ardıcılığı düz qoy da, bu ardıcılığı düz qoy. Birinci nə gəlməlidir? Bu oldu indeks, düzdür mü? Yuxarıdakı indeksi keçirdi aşağıya. Ardıcılığı dedi, yaxı düz qoy. Birinci nə olacaq? İkinci nə olacaq? Üçüncü nə olacaq? İkinci chat olacaq. Login olandan sonra chat mı olacaq? Chatdı. Chatdı. Sonra? Sonra sign up'dı. Sonra email check. Mail check. Okey. Qurdun mu bunları? İndi get yoxla gör o səhifələrə daxil olmaq olur mu? Bir şeye başlaşmadan ki, sen niye burada ardıcılığa belə... Ardıcılıq bu proqram yuxarıdan aşağıya mənim işləyir, düzdür mü? Bunu bilirsən də yəqin ki. Ama burada fərq olmamalı. Niyə olmamalı? Apar qoy elə root, ulduzu apar qoy yuxarıya görə elə sign up'a girə biləcəksən mi? Login'e error verir. Slash'ları götürdü oradan. Məncə slash'lar olmamalı. Diyorsun bunları. Bu arada heç orada login deyilən bir yer, login deyilən bir şey yoxdur, yaxud orada root yoxdur. Ana səhifən zaten sənə login deyil. Ha. Mənə lazımdır ki, buna chat yazanda. Birbaşa gir. Ha, birbaşa gir, birbaşa gir. Nə gəlir? Chat yazanda chat gəldi. Yox, chat yazmasın, nə gəlir? Girəndə... Login açılır. Doğrudur da, düzdür mü? Açılır, aha. Davamı. Davamı yoxla. İndi login lazımdır. Ama error atır. Login varındı. Sən login deyilən bir yolun var mı? Yoxdur da ona görə, ha. Sat, sat. Nə, tamam. Login deyilən bir düzəldə bilərsən. Bir dənə də login deyilən element düzəldə bilərsən istəsən. Elə onun aşağısında, elə indeksin aşağısında bir dənə də root düzəldərsən, adına login deyərsən, düzəl, yəni olar. Yəni bunu da etməyim mümkündür. Ona heç kim bir şey demir. Yəni ehtiyac varsa elə, yoxdursa eləmə. Tamam. Bir də logout qoyuram. Bir də logout. Ehtiyac yoxdur. Logout elə yox. Birazdan onu axırda qoyarıq. Hələ ora iş varımızdır. Tam çatı yazandan sonra logout qoyacaq ki, slash logout yazan kimi səhifədən bütün tokenləri falan siləcək və əməliyyatımızı aparacaq. Hardan başlayırıq? Deməli, başlayırıq login səhifəsindən. Yoxsa yox. Hardan başlayırıq? Login'dən yox. Çatdan. Çatdan başlayırıqsa aç çat. Aç çatı. Digərlərin bağla sırf çatı aç. İndi bu çatda mənim. Digərlərin bağla yuxarıda. İndi birazdan itirəcəksən nə nəyin içindədir. Bax, yuxarıda bağla digərləri. Çatın GS-in, bir də çatın CSS-ini aktiv elə. Sadəcə başqa heç nəyi aktiv eləmə. Oldu. Başlayırıq indi nə eləməyə. Buyur. Çat indi çat səhifəsini aç mənə. UI hansıdır çatın, onu göstər. Burada budur. Birinci, aç çatın user interface'in aç, görək elə bu necə bir şeydir, ümumiyyətlə, hansı komponentlər var, necə var, nə var burada? Nədir burada? Bax, bunu denəm bir dənə. Burada. Aha, budur, düzdür mü? Çatın budur sənə, düzdür. Arxada o daxil ol falan var, onlar da bağlı. Nə ilə işləyirsənsə, sırf onu saxla. Yavaş yavaş yaranır məndə də. Biraz yaranma, o indidən yavaş yavaş yox. İşləməyə başlayırsan sən. Yaranmalıydı bugünə qədər. Keç, indi keç. Deməli, hara? CSS, bunun koduna. Çatın CSS-i var da, düzdür mü? Çatın içərisində CSS var, doğrudur. Çatın CSS-ini götür, kopyala. Ctrl-C ilə kopyala çatın CSS-i. Ctrl-A, Ctrl-C, apar yapışdırıb hara atırsan. Bura, bəli. Yapışdır. Ctrl-C-ni düz götürmədim.
Ctrl C'dir də, yəni. Elədimi? Yaxşı. Nəsə şey. Səsim gəlir? Gəlir. Yaddaşa ver bunu. Ver. İki dənə poçtu buna. Ehtiyac yoxdur. Oqo qalsın. Onunla nə işin var sənin? Bax, sən nə idisə eynisini kopyala. Error verir. Error verir, düzəldəcəkdi o erroru. Error vermir. Necə error verir? Hani error verir? Göstər erroru. Hani error? Error deyəndə error saymır da, altdan xəttlər. Altdan xətt error deyil, o warningdir ki, deyir yazıbsan istifadə eləməyibsən. Birazdan istifadə edəcəm. Ondan sənə. Yəni o editor sənə bir xatırlatma eləyir. Da başa düşdünmü? Tamam. Tamam. İndi nə edirik? Gedirik hara? Body'nin sırf gövdəni götürməliyik. Yuxarı ilə işimiz yoxdur. Sırf gövdəni Ctrl C kopyala. Aysa, bəli. Ctrl X. Yatırat bunun içərisinə. Birbaşa bunun içərisinə. Divi də sildi. O divləri sil. Zaten onun içərisindən bir dənə div götürdüğündə o div artıqdır. Yapışdır bura. Burada bir dəqiqə bax. O div düzəldəcək. O div error verməz məncə. Bir dənə yuxarıdan bağla görək elə o div. Bir dənə div deyil, qalx yuxarı düzəldəcək. Error verən div deyil. Qalx yuxarı. Yuxarıda. Burdan ha, düz deyirsən. Ümumi divdən söhbət edir. Ümumi div yoxdur onu deyirsən. Ümumi div eləmə. Bildim. Səsimi gəlirmi? Qırıldı sənin səsin. Səsim getdi. Ha. İndi qoy indi. Divi qoy ora. Düz deyirsən. Mən elə bildim o ümumi ümumi divin içindədir ona görə bax. Burada left divi var, elə bildim ümumi divin içindədir, yox imiş div. Tamam, qoy divi. Tamam. Okay. Mən zənn elədim ki, div vardı orada. Tamam. Gətir aşağı. Aşağıda. Niyə ümumiyyətlə react həmişə bir dənə divin, bir dənə hər hansı bir elementin fərq eləməz. Bu div olsun, yoxsa hər hansı bir başqa element olsun, onun içərisində olmalıdır. İndi nə edirik? Bax, imagelərimiz bizim burada bəzi imagelərimiz var. İndi onları düzəldəcəyik. Birinci class list klassları class name ilə əvəz elə. Ctrl H. Aha, aşağıda nə yazsan? Class name, düzdür mü? Var da zaten. Hı-hı. Yox, yuxarıya class yazmalısan, aşağıya class name bilmiyorum. Yazmalısın. Sadəcə adını deyim. Class. Bunları şey elədim, classları götürdüm. Aha. Ne edirsən? Bir də qaytar geri, onun nə ehtiyac var idi ki onu silməyə? Hə, nəysə. Yeah. Amma silməyə ehtiyac yox idi. Yəni birbaşa buradan bu düyməni vuran kimi özü dəyişir də səni və refleks eləyir. Bu daha bu işarələdiyim düyməni. Bir-bir onları əllə yazmağa. Bunu göstərmişdim axırtən səfər. Heç bunu əllə yazmağa ehtiyac yoxdur. Ctrl Z elə, qaytar geri. Aşağıda da dəyişdi mi? Aşağıdakıları da dəyişdi, mən onu bilmədim. Ha, hamısı dəyişdi. Ctrl D ilə tutdum hamısını. Aha, ha. Okey, o da olar əslində prinsip. Amma bıraktım. Oradan birbaşa vur, o birbaşa dəyişsin də. Heç seçməli, heç nə D ilə tutmağa falan ehtiyac yoxdur. Yox, düzdürsən. Vuran kimi o dəyişəcək. Onu edeyim. Class. Deməli, klassı yazdım, seçdim. Deyəsən ki, yuxarıdakını aşağıdakından əvəz elə. Class name özü də C-lər kiçik ilə yazılır. Oldu. Run elə. Tamam. Klaslar oldu, class name. Bir də burada bax teqlər var da. Hansı teqdən söhbət gedir? Image teqi. Bax, bu image teqin bir dənə DS vur düşsün aşağıya. Enter vur düşsün aşağıya. Teqləri ümumiyyətlə HTML-də həmişə açıb bağlayırıq. Bax, burada bağlanmasını qoymamış. Görürsən, bağlanmasını bir dənə əlavə elə ora. İmicləri əlavə edincə bayaqları. Bildimi bayaqları error nə idi? Biz error tuta bilmirdik bayaqları. Düşürdüm. Məsələ oradadır da, problem oradadır. Bir dənə imiz görürəm. Yox, əsr deyəsən, o error tapana kimi hələ bir saat olacaq. HR-lər, bax, HR-lər, BR-lər görürsən, bax, burada. Burada isə yuxarıdan aşağıya gələ-gələ bir-bir xətalar düzəldək də, tez-tez. Bir var errorun qaynaqlanma səbəbini biləsən. Bir də var ki, bilmədiyin bir səbəb axtarasan. O, şey, lap böyük problemdir. Bu arada tələsmə bir dənə. Orada bir dənə view-ya gir, bu view-ya. Bunu bir dənə şey yaz. View-dan word wrap elə ki, sağda solda sürüşüb qalanlar. Bacırsan burada sağ tərəfə qaçıb da, düzdürmü bəziləri?
Onu elə eləyib, bax buradan word wrap vurursan, o elə bir sağ tərəfə qaçanları yığır sənin gördüyün tərəfə də, bilinmi? İndi bir də gəz aşağıya doğru, görək nəsə problem var. Gəz aşağıya doğru. Yoxdur ki, hələ ki görsənmir. Əslində var problem, indi deyəcəm. Hələ ki, amma görsənmir. Okey, kontrol S elə. Yaddaşa verdin. İndi ged, indi çatı aç, görək, satda nə problem var. Style-də import eləyibsən də, yəqin ki, yuxarıda, düzdür mü? Hə, eləmişəm. İndi çatı aç, indi proyektində çatı aç və konsola aç, görək xətalar haradadır. Mən bilirəm biri haradadır. Biri style-ın, style-ın, custom style-dadır. Okey, bax. Biri, deməli, custom image-in içərisində style deyilən bir element var. Oradadır, ged oraya. Hə, style-ın adını yazandır. Fərqli yazılır, deyilsin, odur. Biri odur, qalx yuxarı. Burada yox. Bax. Class name. Style. Burada. Bu style var. Bu style. Baba, bunu birdən, birdən buradan slash vur. Ha, o style deyilə. O stylin özü də. Vur. Buradan da vur. Düşsün aşağı. Aha. Normal yaz. Elə bir o style. Okey. İndi nə ilə? Bu style bu cür çağırılmır. Bu style belə çağırılır. Style mötərəzənin içərisində. Aha. Dinlə. Bir dənə də mötərəzənin içərisində. İki dənə mötərəzi iç-içə qoyulur. İki dənə mötərəzi iç-içə qoyulur. Okey. Bu tərəfdən də alınır. Right 70 piksel isə dırnaqda yazılır. Tamam, biri də yuxarıda olmalıdır bunun. Hə, aşağıda var. Bax görürsən, biri də 14-cü sətirdə var. 14-cü sətirdə. Hə, eyni şeydir də, düzdür mü? Tamam. Bir dənə refresh elə görək, biri də var. Biri də şəkillərindir, problem şəkillərdədir. İndi gəldi mi? Bir dəqiqə tələsməz. Görək elə görünüş gəldi mi? Görünüş gəlib. Şəkilləri tapmır. Gəlib. Amma şəkilləri tapmır. Doğrudur mu? İndi şəkilləri tapacaq. Narahat olma. İndi şəkilləri tapmağa vaxtımızdır. Şəkilləri gəlirsən elə bu elementivin adı nədir? Burada bax imej qovluğundadır da. Bax bu imej qovluğunda şəkillər var da. Bəzi şəkillər. Aha. Burada iki yol var. Əgər şəkilləri tələsmə. Əgər şəkilləri koda get. O birisi koda getdi, yəni əgər şəkilləri birbaşa belə çağırmaq istəyirsənsə, publikin içərisində imej qovluğu qoyub şəkilləri ora atmalısan. Yox, əgər şəkilləri burdan yox, import eləyib reaktın özü içərisindən çağırmaq istəyirsənsə, gəlib nə etməlisən? Bunun içərisində, yəni səhifəvin içərisində, hansı səhifə, çatın içərisində bir dənə imej qovluğu yaratmalısan, onun içərisində atmalısan. Yəni, ya publikin içərisində qoymalısan qovluğu, imej qovluğu ora atmalısan, ya da ki, birbaşa çatın içərisində qovluğu qoymalısan. Burada olanda, publikin içərisində olanda globalda olmur, belə şey olur. Globalda olur da, bəli, globalda olur. Aysa, publikin içərisində yani... globalda olur. Yəni, əgər bir şəkili belə izah eləyirlər də vəziyyəti. Bir şəkili bir neçə səhifədə istifadə eləyəcəksənsə, onu deyir, apar, qoy qlabala, publikin içərisində. Yox, əgər bir sətri, bir şəkili sadəcə bir səhifədə istifadə eləyəcəksənsə, deyir, onu heç qlabala qoymağa ehtiyac yoxdur. Gətir elə komponentin içərisində qoy. Gəl, biz ikisini də əslində mən deyərdim göstərək, amma ikisini də göstərməyə o birisi səhifədə eləyərik. Çünki, bax, ged elə, profilə ged. Profil deyəndə? React-a get deyəcəm. UI-ya, daha doğrusu, mənim sənə göndərdim UI var, o UI. O birisi səhifədə. Burada bəzi iconlar var ki, bəzi iconlar var ki, bu səhifənin içərisində bəzi iconlar var ki, o iconlar həm login-də, həm sign-in-də da, həm sign-up-da istifadə olunur. Aydındır mı? Həm login-də, həm sign-up-da istifadə olunur. Başa düşdün. İndi o komponentləri aparıb qlobala qoyarıq. Başa düşdün mü? İndi get nə? İndi get hansı səhifədə? Chat səhifəsi. Düzdür. Chatın içərisində bir dənə imej yarat. İmej qovluğu yarat. İndi şəkil hansı şəkillərdir? Gətir indi o şəkilləri at bu imej qovluğun içərisinə. Hamısı məncə lazım deyil. Məncə burada bir dənə adam şəkili lazımdır. Yox, tələsmə. Bir dənə adam şəkili, bir dənə o yeniləyən lazımdır. Yeniləyən var ya, yaşıl, refresh. Aha. Atdın ora.
Sonra refresh. Üçün də seçib ata bilərdim prinsip. Sonra bir də ki, bu birisinin adı nədir? O da o power. Power. Ha, o da var. O da var. Bir dənə axtar gör neçədən image-dir. Yuxarıda bir dənə səhifədə bir dənə axtar gör neçədən image-dir. Kodda bir dənə axtar gör. Chat səhifəsində neçədən image istifadə olunub? 3 dənədir. Hə, digər imeclərdə bilirəm hardan gəlir. İlk başlanğıc baba, tələsmə. Power refresh profil. Power refresh profil. Əsas bunlardır, düzdürmü? Və profillər aşağıda daha çox profillər var. Görürsənmi? Aydındır mı? İndi onları düzəldəcək. Gedirsən yuxarıda, baba buradan. Həmin o imecləri import eləyirsən. Yazırsan import. Import nə olsun? Power olsun da adı, düzdürmü? Power qoy elə. Bu şəkillərin hamısı import olmalıdır. Təbii ki, bəli. Əslində bunu bir komponentə də yaza qoya bilərik. Yox, yəni, belə import eləyə bilməzsən. Belə import yox. Birinci adı yazırsan, bir dənə dəyişən adı. Power adı yaz, ora power. Fro. Yox, dəyişən deyirəm. Bax, dəyişən yarat. Okay, from. Hardan? İmicin içərisindən. Nokta, slash. Dırnaq anı birinci, dırnaq. Nokta, slash. Sonra image. Sonra power. Növbəti. Gör power çıxdı mı? İndi bana tələsmə. İndi bunu 3 dəfə kopyalayıb eynisini yapışdıracaqsan da bura. Doğrudur. Ha. Tamam. İndi power dəyişdə profil elə və next, next başqa-başqa şeylər. Ünvanları da dəyiş. Okey. Bura qədər aydındır mı? İndi nə etməlisən? Getməlisən, bitməyib axı. Hələ nə birləşdirdin bunları SRC-lərə verdin mi? Verməyibsən SRC-lərə? Yox. İndi nə etməlisən? Gəlirsən, bax, birinci bu. Bunun SRC-sini kopyala, bax, bunun bütöv SRC-sini kopyala, Ctrl H elə. Ctrl H. Biz dırnaqlarla bir yerdə kopyalayardın da, dırnaqlarla bir yer. Ctrl H. Ctrl H elədin. H bu da açılır bu. Ctrl H eləyəndə bu aparır avtomatik yapışdırır ora. Bax Ctrl H elə bir dənə. Görürsən bu bax özü avtomatik yapışdırdı yuxarı. Bunu nə ilə əvəz eləyəsin? Bu powerləri nə ilə əvəz eləsin? Get class name-si ilə aşağıda yazırsan. Deməli bunun əvəzinə bax blok mötərizənin içərisində poweri qoymalıdır. Buyur. Blok mötərizə açılır. İçəri nə yazılır? Power. Bağlanır. Dəyiş. Hamısın dəyiş. Dəyişdim. İndi yaddaşa ver görəli işləyir mi? Get refresh ilə görəli işləyir. Refresh ilə bir dənə. Elədim. Ha, from. Yuxarıda from. From-un içərisində dəyişib. Dördüncü sətirdə. Bak, kodu oxu. Error oxu. O, buranı da gəlib dəyişib. Də, bak, buranı da. Bildin mi? Onu qaytar əvvəlki vəziyyətinə sırf onu. İki nöqtə, dırnaq, nə yazsan yazdı. Bu arada o refreshin imiş, heç onu götürüb seyir. Refreshin imiş o. Ora refresh import eləməlisən. Oy, bir dəqiqə, gözlə. Sən səhv vurubsan, ne? Bak, refreshi power-lə yox, refreshlə əvəz eləmək lazım imiş. Qaytarcı. Bildin mi? Bildin nədədir problem? Bir dəqiqə, bir dəqiqə. Qaytar, bir dənə də qaytar. Okey. Bax, bu refreshi, bax, bu refreshi. Bu refreshin əvəzinə nə qoymalısan? Mənə oradan gələn bu deyə bu refreshi. Ay, sağ ol. Onu qoy. Bəli, onu qoy. Görsənəz, bəl gedəndə nə var? Hı-hı.
Okey. Bax, tələsmir. İki dənə yerdə tapmışdı. Biri buradaydı, bir də eynisi burada var idi. Doğrudur mu? Amma buradakı qalmalı idi da, düzdür? Qalır. Aysa, onu düzəl, təzədən düzəl. O ünvanı düz ver. Oran dəyişməməli idi də bir sözlə. Qaytar əvvəlki vəziyyətinə. Bütün faylda dəyişdi axı. Bildin niyə o çıxdı elə? Bütün faylda dəyişdiyi üçün yuxarını da dəyişdi də. Bildim, bəs yuxarını dəyişməməsi üçün nə edeyim? Bir-bir eləməliydin. Baba buradan, baba bundan. Elə bir-bir. Buradan vurmalısan, bir puzzle atlamalısan, bir dənə bunu vurmalısan. Birazdan eləyərik, tələsmə, indi eləmə. Aha, bildim. İkincisi də göstərərik. Kontrol edək. İndi profilə keçək. Gəldi. Okey, indi digəri. Power-ı da qoy yerinə. Tamam. Haradadır o power? Buradadır da, düzdür mü? O burada. Ünvan bu, yo, bax, bunu dəyişirsən. Bax, bunu da oranı dəyişmirsən. Bax, bunu dəyişirsən. Axtaracağın kəlmə budur. Tapışdır ora. Tamam, neçədən nə tapıb? Profili dəyişdin sən, yoxsa poveri dəyişdin? Profili dəyişdin. Ha, profili dəyişdin. İndi tələsmə. Onda nə edirsən? Buradan, okey, dəyiş, yaz, adın yaz, düz yazdı amma. Ha, düz yazdın. Okey, ha. Bak, buradan ox işarəsindən gəl bunun birincisinə. Vurma onu, onu vurma. Bak, ox işarəsindən gəl birinciyə. Gör birinci hansıdır. Qalx yuxarıda vur. Vur ox işarəsindən. Qalx bir dənə də. Birə qalx da. Birinci hansıdır, bak. Çox, beşə qalxdın. Ha, qalxdı birinci. Bir hansıdır? Birin profil. Rəngin dəyişib. Bak, bu, düzdür mü? Doğrudur. Ha. Bunu indi pas keç. Bunu pas keç. İndi alt başına keçək. Şiyə, aysa. İndi bax, bunu vursan hamısını dəyişəcək. Amma bunu vurursan isə, sırf həmən o seçdiyi dəyişəcək. Bildin mi? Vur. Yaxşı. Vurdum, dəyişdi. Okay. Sonra növbəti. Vurdum, dəyişdi. Növbəti. Keçdi növbətinə də, baba, keçdi növbətinə. Bir də burada heç ehtiyac özü keçir də. Hə, məsələ bu. Bir. Yaxşı. Yuxarıdakın iki dəfə orada təkrar vurduğun üçün yuxarıdakın da qalxmışdı yuxarı, onu da dəyişə bilir. Dəyişdi, gördün mü? Sən buranı heç izləmirsən. E, məsələ nədir? Buranı heç izləmirsən. Yox, baxdın axı. Bax, o düşdü, o orada axırıncı bitən kimi, axırıncı bitən kimi. O gəldi təzdən başa, sən götürdün bir də vurdun, dalbadal. Başa düşdün mü? Anladın? Gəldi bura, görsən bunu. Ora bir dənə aşağı. İndi bir də indi gəldi ora. Aysa indi dəyiş. Bir dənə. Şöbə indi başa, bayaqlarda başa qayıtmışdı deyə. Sən də vurdun da. Yaddaşa ver, diqqətlə izləmək lazımdır da. İndi power düzəldəcəksən. Gör hələ çıxdı mı şəkillər? Yo, birinci gör şəkillər çıxdı mı? Okay, çıxdı. Profil şəkilləri də çıxdı. İndi növbəti. Orada bir dənədir. Bax, bir şey deyim bu arada. Orada bir dənədir element. O da bax budur. Fikir ver. İki dənə element var. O da bir dənədir. Bunu elə birbaşa buradan silib yerinə bu power əlinlə yazmaq daha məntiqli olar. Nəinki onu götürüb kontrolu haş elə. Nə bilim, üstdən aşağı seç, yuxarıdan. Bildin mi? Onu sil. Birbaşa aç bloku əlinlə yazdı. Mən sənə elə bir çoxlu olanda necə dəyişmək lazımdır. Onu göstərdim bayaq. Tamam. Yaddaşa ver. Bu davam eləyək. İndi nə edirik? Oldu. İndi bu komponentləri, bu səhifələri komponentlərə böləcəyik. Necə böləcəyik? Burada neçə dənə komponent var? Birinci sualımız odur. De, böl indi bunu komponentlərə. Burada neçə dənə komponent var? Göstər əli. Bir dənə başlanğıc elə bir dənə budur. Biri yox, odur. Birinci o, sonra? Sən bunu obşirikdə iki dənə komponent kimi görə bilməzsən. Sonra onlar child komponent kimi. Nə ehtiyacı yani var? Ehtiyacı bir komponent, hər şeyi komponentə bölmürlər. Təkrar-təkrar istifadə olunan şeyləri komponentə bölürlər. Yadında saxla. Aydındır mı? Başa düşdü. Onda baş buradan bura. Bir də ki, buradan çəkə bilmirəm. Amma nəyəsə. Orada kvadrat çəkən var da. Bax, orada işte, sənə aletlər cədvəli açıldı. Ox işarəsi var, tekst var. Sonra digər bir dənə əyri bir xətt var. Onun üstündə buradan bura olan var. Aysa. Bir də buradan bura. Onun özü komponent deyil. Onun özü komponent deyil. Yox. Çünki niyə komponent deyil? Gə onu mən sənə deyim. Çünki o yalnız bir dəfə istifadə olur. Başqa səhifədə istifadə eləyəcəksən onu.
Yox. Bu özü single page. Bak, bu özü bir dənə single page başqa şeydir. Baba, single page. Aha. Yo, bu multi page-dir bilmək istəsən. Bunun 3-4 dənə səhifəsi var. Hə, React zaten özü kökündə single page saxlayır. React yox. Bu səhifəmiz özü multi page səhifədir. Yəni bunun özünün chat bölməsi var. Belə deyək, sonra var logini var, nəyi var, nəyi var. Düzdürmü? Aha. Amma komponent, hər şeyi komponentə ayırmırlar. Bax, məsələ burasındadır ki, hər şey komponentlərə bölünmür. Təkrar-təkrar istifadə olunanlar komponentlərə bölünür. Bax, birinci bu. Bax, bunu bölərəm komponentə mən olsam. İkinci, bunu bölərəm komponentə. Aydın. Üçüncü, bunu bölərəm komponentə. Mesaj. Aydın da. Bir də bunu bölərəm. Bir də aşağıya bax, bax, bura bax. İstəsən bunu bölərsən, istəsən bölməzsən. Bu sənə qalıb. Mən olsam heç onu bölmərəm komponentə. Çünki bir yerdə istifadə olunur. Bəli. Aysa. Tamam. Başlayaq. İndi gedirsən, bunun olduğu divi tapırsan. Baba, bunun bir dənə indi keçirsən komponentlər bölməsinə. Bir dənə təzə komponent yaradırsan. Buyur. Keç komponentlər bölməsinə, bir dənə təzə komponent yaradırsan. Daha burayla işim, bu birisi CSS-lə, hələ ki bu birisi chat.html-lə işim olmayacaq. Bir dəqiqə, kompüterdəsən donur. Hə. Qurursan bir dənə orada komponent qurursan. Komponent adlı bir dənə hər an bir komponent aç. Fayl açmırlar ya orada. Birinci qovluq açırlar. Dedim axı, həmişə qovluq və style qoyulur içərisinə. Komponent niyə yazsan onun adına? Ad ver də normal bir ad ver. Bax, bir dəqiqə deyən. Komponenti yaratmışam. Hə, bir dəqiqə. Komponenti onun içərisində komponentləri qoymalısan. Da bax, get koda get. UI-ya get. UI-ya get, başa düşəcəksən. UI-ya get. Hədir, indi bu komponentləri bir-bir yaratmalıyam da orada. Şurada, hə. İndi bunun adı nə? Qoy, bir dəqiqə baxın. Adı nə istəyirsən qoy, onun adı nə fərqi var? Özün qoy da. Niyə o qoy, onun qoyduğu ad qoyur sanki? Özün qoy da. Olsun şey də, nə bilim. Nə ol? Yo, düz olsun da profil adın. Profil. Profil. P-ni böyüklə yaz. Komponentlər də böyüklə. Profil.js. Profil.js yox. Birinci qovluq açılır. Hər bir page-in necə qovluğu var? Hər bir komponentin de özünün qovluğu var. Başa düşdün mü? Fayl yarattın yenə. Nəsə getmir əvəz. Deyəm ki, dəqiqə. Profil. Aha. Tamam. Page profilim. Profil içərisində bir dənə new faylim olsun. Index.gsm. Ha? Təbii ki, də. Sonra nə olmalıdır? Sun.gsm. CSS. Sonra gedin o indeksi yarat. Bax, orada iş, bax, bunlarla işin bitibsin. Bunları yekun bağla da burada. Açırsan gedir, sonradan bilmirsən nə hardadır. İşin bitdi, səliqəli ol. İşin bitdi, yığışdır oranı. Dayan, gözlə. Niyə bu belə olur? Nəyinəmsən? Yaddaşa ver bunu. Bu açıq qalacaq. Buradan kəsib indi komponentləri və qoyacaqsan. Heç nə, yəni burada error-da. Bildim, heç. Oradan kəsib. Onu saxla da, onu açıq saxla. Məsələ odur. Onu deyirəm. Yaxşı. Komponentin içərisində bir dənə də yaradaq. New folderin profildir. Profili yaradıbsan da. Yaratmayıbsan profil. Hə, ikinci profil. İkincini yaradırsan. Komponent profil. Hələ bildim, komponent profilin yaratdın. JavaScript-lərin qoydun mu içinə? Qoydum. Anı? JavaScript deyəndə index.js-in demirsən. Qoydun, hə, indi bə yarat da, elementivi yarat. Birinci birinlə bitir, sonra digər komponenti və keç də. Tamam, const. Profile. Burada niyə belə göstərir? Bir dəqiqə. Nəyi? Hara getdim mən profilim. Oradadır da, yer çatmır. Neysə. Constant. Mənim profilim. Bir dənə. Və... Yəni, bu komponent adları böyüklə yazılır. Sorry, mənim cidden klavişim. Shift
Hərif. Shift hərif. Caps lock-a hər dəfə açıb bağlama ehtiyacı yoxdur burada. Shift hərif tutanda işləyir də ha. Tamam ha, caps lock-la işləyəndə caps lock da xarab olub, vurub bütün hamısını şey edir. Başım daraxsan bu iş. Ox işarəsi hanı? Ərraq sanki yazırsan. Ox işarəsi hanı? Sorry. Normal yuxu yatmaq lazımdır. O qədər şeydir. Belə deyə də, həqiqətən baş dağını olur. Normal belə deyə də, istirahat eləməyəndə hər şey. Biraz o tərəfdən ayrıl. Eba, o çatdan ayrıl. Nəyi import eləyirsən, hə? Nəyi import eləyirsən? Heç nə, bunu niyə import eləməliyəm diyor. Style import eləməli deyilsən. Görsən, bu əzbər kod yazmağı unut da, style import eləməlisən. Aha, bir dənə style var bunun. Hələ ki, style var. Birazdan ola bilsin, çox şey ola bilər orada. Başa düşdün mü? Buyur. Sonra nə etmək lazımdır? Komponenti yaradandan sonra nə etmək lazımdır? Expert yox. Expert deyil, yox. Extends. Tag extends. Extend hansısa bir klasdan varisliyi almaq üçün. Extend klasdan varis götürmək üçündür. Yəni, bayağı iki dənə komanda var da proqramda. Import daxil etmək üçündür, export xaric etmək üçündür. Sən indi elə bir bu komponenti qlobala çıxartmaq üçün məcbursan ki, onu export eləyəsən. Başa düşdün mü? Aydındır, tamam. İndi ged indi, həmən o elementin içərisini, hansı, yəni çatda sırf profili öz içərisinə götürən divansıdır, profili öz içərisində saxlayan divansıdır. Ged onu tap. Bu profili. Təbii ki, də. Hansıdır? Divi tap. Həmən o divi tap, divi Ctrl-C ilə götür. Şablonu götür də, yadıva gəlir, o şablonu Ctrl-C eləyib, digə aparır. Bunu komponent eləməklə şeydir də, hədir, bu dəyişir də hər dəfə user-ə görə, ona görə. Biz bunu komponent niyə eləyirik? Bax, bu hissəsi var. Bax, aşağıdakılar bunu oxşar deyil. Bax, sən sabahlar, bax, burada eyni komponenti götürüb istifadə edə bilməzsən. Bax, bunlar ikisi eynidir də. Görürsən, ən az iki yerdə var, düzdür mü? Doğru mu? Ha. Demə, ən az iki yerdə varsa, deməli, onu komponent eləməyin daha düzgün olar da. Nəinki copy-paste eləməyin. Düzdür mü? Profilanı? De, buradan götürürəm də. Oradadır. Aha, tap o profili. Görək tapa biləcəksən mi? Class name profili. Aysa, hansı divi götürüb aparmalısın? Bana. Bir tək Ctrl X. Tamam. At bura. O yuxarıdakı divləri də sil. Ana divləri də sil. Ehtiyac yoxdur. Hə, bura qədər okeydir. Bu arada orada profile səhifəsi var. Bu var, ha. Bu, indi error çıxarda bilər, amma bununla narahat olma. Bunu düzəldəcək biz. Okey mi? İndi nə edirik? Ged indi koda. Yox, bunun CSS-lərini də gətir at da bura. Bunun CSS-ini mən oradan necə ayırım? Ged o style-ı aç. Çatın style-ını aç. Çatın style-ındakı mən bunu necə ayırım? Profil class. Class profil deyil. Getib daha class profilə bağlı nə varsa hamısını götür. Ctrl X-li aparatora. Götür, yavaş yavaş. Yəni, bunu bir yerə bağlasan olmaz. Bunlar hamısı ayırır. Onları sadəcə, indi sabahları, indi bir şey deyil. Heç məsələ nədir? İndi sabahları sənin proyektində ayırmaq lazım olanda ayıra biləcəksən sözün öz başına, problem deyil, heç belə saxlayaq. Bu mənə daha rahat. Mənim məqsədim isə sənə hər bir şey, nə qarışmaq sən nə edəsən? Yox, normalda necə yazılır? Normalda elə babi ayrı-ayrı yazılır da. Bəs ayrı-ayrı yazılmasa biz ora hər dəfə niyə style? Mən style-ı sırf dəyişməkdən ötürü, niyə gedib başqa bir səhifədən nəsə import eləməliyəm ki? Doğrudur mu?
Komponentin yazılması məqsədi nədir? Bir dəfə yazılıb, dəfələrli istifadə olunması düzdür. Mən sabahları eyni profil şablonunu istifadə eləmək istəsəm, bir dənə götürəcəm nəyi? Həmən o profil qovluğunu aparıb atacağım proyektimin içərisində istifadə eləyəcəm. Amma bunun klasları başqa bir səhifədə qalsa, o profil orada işləməyəcək. Başa düşdün mü? Deməli, hər bir komponentin öz stylları öz içərisində olmalıdır. Anladın? Aynen, başda. İndi götür indi onun stylların, apar yapışdır yerini. Profil hover, profil bağlı nə varsa o hamısında. Elə bir başlanğıcı və sonu müəyyən elə. O daha var, elə ayrılıb da hazır orada. Yuxarıdakı bəs nədir? Yuxarıdakı. Ha, okey. Hover. O elə o vurduğun yeri Ctrl X elə bir tövlü işte. Ctrl X. Aparat indi profilin stylının içərisinə. Bir dəqiqə profil. Komponentimiz. Oradır. O deyil. Ora deyil. Yanlış yerdəsən. Profil aç. Profil açıram. Nəsə açılmadı. Açıldı. Niyəcə açılmadı? Açıq idi. Bayaqdan da açıq idi. Yapışdır bura. Yaddaşa ver. Hər ikisini yaddaşa ver. İşim bitən kimi sıra yaddaşa ver. Verdim. İndi get nə edirsən? Nə edəməlsən indi? Import eləmişəm sesini. Bir də şəkil. Bir də şəkildir import eləməli olduğum. Şəkil istəsən import eləyə də bilərsən bura bu arada bir şey deyim. Bir də atmışsan. Yox, ehtiyac yoxdur. Şəkil hələ ki bu forma, şəkil hələ ki yerini ikiləndirinək, qoy bu formada qalsın. Şəkili birazdan props olaraq alacaq. Yaxşı, nəyə baxdım. Ged indi bu komponenti çağır, çatın içində çağır bu komponenti işlət də. Ha, çatın içində çağırım. Burada harada çağırırdım, bir də burada. Birinci import eləyirsən, ardıcılığı qoru. Birinci import elə, birazdan deyəcəksən, error çıxdı, nədir bilmirəm. Import eləyirlər, sonra onu gətirib işlədirlər. Bax, ardıcılıq bu cürdür. Import eləyirlər, sonra gətirirlər. Başa düşdün mü? Aha. Dadı, import elədim. Profil bu bir dənə səhifədən ibarətdir də. Onun nə ehtiyacı var ki? Bir dəqiqə üzr istəyirəm. Sən onu düzgün import elə, bunu bir dənə buradan sil, tək komponentdir də. Bunun daxilində heç nə yoxdur ki, düzdür mü? Elə də işləyəcək, amma bax, bunların hərəsinin öz mənası var. Bax, child elementi yoxdursa bunun, onun açıb bağlamırlar, yadında saxla. Başa düşdün mü? Okey, bir dəqiqə, bir dənə səbirli ol. Görmüşsən. Davam eləyə. Demən nə edir? Yoxla görək, problem görək ardadır. Bir dən problemi tapaq. Görək problem ardadır. Okey, bax görürsən, profilin içərisində deyir ki, profil indeks.js-in içərisində 11-ci sətirdə profil is not defined. Okey, gəl belə eləyək. Budget koda... Buradakı şəkillər var, bunun şəkilləri var, o adamların, aydındır mı? O adamların şəkillərini indi biz nə edəcəyik? Ümumiyyətlə, necə istifadə edəcəyik? Bu arada o profilin biri buradaydı, fikir ver. O biri buradaydı, bir də aşağıda da bir yerdə profil klası olmalıdır. Ged oranı da silib istifadə elə. Baba, görsən, biri də buradaydı. Baba, burada da var. Buradakı olan deyirsən, ha? Ged aşağıda buradaydı, koda ged deyəcəm, baba, burada da var eyni profil klası, gördün mü? Bunu da sil yerinə, budur da, düzdür mü? Bunu da sil yerinə eyni profili istifadə elə. Dəqiqə, budur, yoxsa? Yox, aşağıdakıdır. Gör, səliqə ilə yazılıb da, açılışı, bağlanışı, hər şey, o işarəsi, qabaqlarını xətlərindən göstərilir. Sidir qoysam, profili yazırsan, slash-ı qoyursan, böyüdür qoysam. Okey, yaddaşa ver. Tamam. İndi nə edir? Gedək baxaq. Okey. Deyək ki, profil səhifəsində 11-ci... 11-ci sətirdə tapa bilmir. Get görək, həqiqətən profil səhifəsində index.js-də nədir xəta? 11-ci sətirdə profil deyilən bir dənə element var da, düzdür mü? Görürsən, bu element yoxdur. Mən bu elementi necə göndərmək istəyirəm? İstəyirəm bu element props-dan gəlsin. Yəni, o birisi səhifədən props olaraq nəyi göndərsəm, yəni, hardan
O bu səhifədən chatdan props olaraq göndərdiyim elementi gətirib yapışdırsın bura. Aydınmı? Yəni birinə bayaqlarım bir şey soruşa bilərəm. Bayaq import etmişdik ki, bunu işlədək də, deyilmi? Aha, bəli. İndi də işlədəcəyəm. Əslində bunu işlədə bilərik də o bir səhifədə. O bir səhifəyə import eləmək istəyirsən? Ha. Yox, onu import eləməyə ehtiyac yoxdur da. Onu import eləməyə ehtiyac yoxdur. Neyini? Deməli, bunu props olaraq, həmən o profil bölməsini, profil şəkili props olaraq ötürəcək ora artıq. Aydındır mı? Aydın, tamam. İndi gedirik, neyini? Profil nöqtə CS gedirik. Props qoyuruq. Bir dənə ora SRC propsu qoy. Gedində ora SRC propsu qoy. Yo, birinci SRC propslar aradan ötürülür. Bas sual. Props oradan ötürülmür. Profilə SRC propsunu qoymalısan. Bax, buradan. React'ın propsundan söhbət edirik. Atributdan elə qoyulur. O cür qoyulur propslar. Yoxsa figurlu mötərəzənin içərisində açılıb qoyulur. Props. Hə, bildim. Props. Elə bir bax. Bu SRC. Props.SRC-yə ehtiyac yoxdur. Bax, bir dəqiqə. Propsları unutmursan. Təkrar eləyərsən o dərsi bir daha. Bax. Buradakı zaten bir ədəd propsdur. Bax, o tərəfdən hansı elementi göndərmək istəyirsən? Buradan gəlir. Bax, buradan bir dənə buradakı bizim şeydən, səhifədən mən komponentimə bir dənə şey ötürməliyəm. Ötürməlisən. Ana səhifə. İndi ötürəcəyin elementin adı nə olacaq? SRC. Yaz ora SRC. Blok mötərəzənin içərisində yazsan SRC. Həmin bu SRC hara bağlanacaq? Şeyə. Hara bağlanacaq buna? İmeyce. İmeycin harasına? Profilin yerine bağlanacaq da. Düzdüm bağladı onu da. Serici sericiye bağlansın. Okey, bağladın. Hı-hı. Tamam, ged indi sericiyen indi o bir sayfadan gönder. Bunu serici koyduğum. Şekil yaz. Bak. Yaxşı, onun adın şekil yaz. Bunun heç, bu SRC'ye heç bir aidiyyat yoxdur. Buraya yaz şekil. Yazılar? Yaz şekil. Ya ne yazsan yaz. Əli yaz, Vəli yaz. Ne yazsan yaz. Yaxşı. Onu eyni adı koyurlar ki, sonradan da gəlib axtaranda, ay bu şekil hara gedir diye fikirləşməyəsən. Başa düşdün mü? Onu ona görə yazırlar. Anladın mı? İndi profili harda çağırıbsan? Onu saxla hələ, onunla işin yoxdur. Profili harda çağırıbsan? Mən profili burada. Harda çağırıbsan? Çağırıbsan deyirəm. Çağırmaq profili. Profili hə göstər görüm harda işlədibsən. Profilin profil səhifəsində burada. Burada. Amma şəklin burada qalır. Profil komponentin odur. Yox, bir dəqiqə. Bax, görsən anlaya bilmirsən ki, mən fərqli-fərqli adlar qoyursan, sonradan anlaya bilmirsən ki, burada biz nədən söhbət eləyirik. Bax, indi bir şey deyim sənə. Profil komponentin harda istifadə eləyibsən? Bu komponenti de bu chat səhifəsində. Yəni indi mən hər dəfə deyəm komponent, bir dənə profil var da orada. Komponentdən başqa nəsə var orada profillə bağlı? Yox. Varmı? Yox. Yoxdur da. Demə, indi profil komponentinə ged indi propsu göndər, şəkil propsunu göndər. Hə, profil komponentinə şəkil propsunu bu səhifədən göndərməliyəm də bura, deyilmi? Bu səhifədən göndərirlər. Propsları necə göndərirlər? Props'u buradan göndərirlər. Göndər də. Props nöqtə Props nöqtə bir şey yoxdur. Bax, bir şey deyim. Props nöqtə deyilən bir şey yoxdur React'da. Yəni, bilmək istəyirsən, elə bir işlətmə yox. Bunun olduğunu necə təyin edirdik? Onu jet təyin elədik. Biz oranı keçdik. Bax, geç bura. Bax, ona görə deyirəm. Əzbərləmə, məqsədin öyrən. Əzbərləmə, ona görə deyirəm. Keç indi profilə keç. Keç profil səhifəsinə. Bax, bura yazdığın əməliyyat nə deməkdir? Bax, bu nəyi işarə edir? Bura yazdığın kodun mənim məqsədini izah elə. Mənə buradan data gəldi. Oradan data gəlir, yox. Onun belə deyəkdir. Buradan, oradan söhbəti eləmə. İndi onun React'da onun adı nədir? Oradan göndərilən elementin adı nədir React'da? Çat səhifəsindəki şəkil. React'da adı nədir onun? React'da neçədən elementi var? Əsas element. Bir props. İkinci hansıdır? State'dir. State'dir. Düzdür mü? Digərləri hook'lar var. Düzdür. İndi oradan göndərilən elementin bax, komponent təyin olunanda, komponentin argumentlər listində göndərilən elementin adı nədir?
Buna ne deyirler? Bu şəkil nədir? Bu şəkil state-dir, props-dir, hook-dir. Yox, image deyil. State-dir, hook-dir ya props-dir. Bunlardan üçündən biridir o şəkil. Props. Props-dir, düzdür mü? Sən bu props-u göndərdin, burada qəbul elədin bu props-u, düzdür? Qəbul elədin, gətirdin, yapışdırdın bura, düzdür mü? İndi qəbul elədiyin həmən o props-u, get profil komponentini çağıranda göndər bu komponentin içərisinə. Necə göndərirlər? Profil komponentini harada çağıran? Profil komponentini çağıralanda burada. Aha, ha. Buyur. Bunu göndərməliyəm şeyə. Props'lar necə göndərilir? Profilin içərisində şey props. Nə yazılır ora? Adı nədir? Göndər yazdığın props'un adı nədir? Şəkil qoymayıbsan adı. Yazsan şəkil. Bərabər olur nəyə? Hə, bərabər olur şeyə. Nəyə? Buradakı şeyə, png. İndi mən profil.png-yə bərabər olmur. Onu nə adından import eləyibsən? Profil adıyla. Tamam da apar import elədiyin adı yaz da ora. Nədir? Elə yazılmır. React dəyişənləri React-da necə çağırıb mənimsədirlər? Ayda çağırıb. Tamam. Biri burada. Başqa harada çağırılıb bu profil? Gerek burada göndərib sonra orada çağırardım. Yok, sen bütün onu əzbərləyib sən o qaydanı bir damcı dəyişikliyi olan kimi bilmirsən nə harada gedir. Ona görə əzbərləmə, ardıcıllığı var. Buradan göndərirsən, orada qəbul edirsən. Başa düşdün mü? Əzbər getmə. Proqramlaşdım, ümumiyyətlə, əzbər gedəcəksin, sabahları fərqli bir model verəcəklər. Baxıb qalacaqsan ki, görəsən bunu necə çözüm. Başa düşdün mü? İndi get run elə görə işləyirmi? Görək, haradadır problem. İşləyir. Problem yoxdur ki. İndi bax, burada başqa nə var? Adı və e-maili, düzdür mü? Dəyişə bilər də, düzdür. Adamın adı və e-maili dəyişə bilər də. İndi Əliyev əvəzdir hamısında. Sabahları burada Aqil olacaq. Məsəl üçün, mənim səhifəmdə bura Yusif durur. Düzdür mü? Səndə Aqil durur. Düzdür mü? Deməli, bunları da dinamikala çevirmək lazımdır. Doğrudur mu? Doğrudur. Onlar da xaricdən çağırılmalıdır. Doğrudur mu? İndi xaricdən çağırmaq üçün adı və e-maili hansı belə deyək, React atributu vasitəsilə, hansı React anlayışı vasitəsinin anlayışından istifadə etmək lazımdır. Necə eləyə bilərik ki, mən hər dəfə profili çağıranda ora profilin adını və e-mailini dinamik şəkildə göndərim. Statik yox. State-lərlə yox. Hələ indi göndərdi yaxı. Şəkili necə göndərdik? Hə, o da props-lə olar. İndi ged, indi ad və e-maili özün göndər, qəbul elə. Bax, indi bir dənə sənə bir şey deyim. Mən bura profil yazdım. Bu profilin yerinə, tələsmə, tələsmə. Bu profilin yerinə, indi bir dənə ora power yazsaydım, nə olacaqdı, nə baş verəcəkdi? Buranı unut, buranı unut, tələsmə. Gəl, birinci mənə sualıma cavab ver. Get chat səhifəsinə. Get chat səhifəsinə. Getdim, buradayım. Zat səhifə, koddan söhbət gedir. UI-dan söhbət eləmirik. İndi bax, orada profil göndərib sənə 23-cü sətirdə. Şəkil bərabərdir profil, düzdür mü? İndi onun yerinə refresh göndərsəydim. Şəkil bərabərdir refresh göndərsəydim. Nə baş verəcəkdir? Refreshi götürəcəkdir. Yəni, bir növ nə eləmişəm bunu? Dinamikala çevirmişəm də, düzdür mü? Dinamikala çevirmişəm. Deyir ki, burada profildən... Bax, çatdıq, biz bunu import elədik, dəyişən kimi qəbul atdırdıq bura, adını ki, bunu rahat işlədək. Props kimi alım, şey edeyim. Bu da props deyəndə bu səhifədən olan şəkli, ana səhifədə olan... Təkcə şəkli yox. Bir səhifədə, bir komponentin içərisindən, digər komponentin içərisinə element göndərmək üçün istifadə etdiyimiz dəyişənlərə deyilir props. Aydındır mı? Aha, tamam. İndi ged, indi bunun ad və soyadını da... Dinamikala çevir. Necə eləyəcəksin? Adı və e-maili daha doğrusu. De, adını, e-mailini bir dənə şey eləyə burada. Burada haşki. De, bunlar var. Bunlar ikisi dinamikala necə çevirilə bilər? Bir dənə belə dəyişir burada. Bir dənə belə bir şey. Tamam.
Deməli belə. Bir dəqiqə sakit. Mən bunu şey edim. Tamam. Deməli buradan. Gəldi bura profildən. Dinamik ba bir dənə mənə bunu izah elə. Dinamik hal deyəndə nə başa düşürsən? Ba bunu izah elə mənə görüm. Dinamik hal deyəndə nə başa düşürsən? Mən dinamik. Yəni istənilən vəziyyətdə dəyişən. Ha, buyur. İndi də elə. Bax, burada o hardan gəldi? Profil profil içərisində buradan şəkil yox, bir dənə də şey lazımdır. Ad. Oy. Ad, necə dəyər göndərəcəksən? Bir dəqiqə. String tip göndərməyəcəksən, string ifadə göndərməyəcəksən. Ha. Dırnaq içərisində niyə yazmırsan ki? Niyə? Bax, yenə də bax. Bir dənə bir şey deyim. Bu bloklardan o zaman istifadə edirsən ki, React-da təyin olunmuş bir dəyişəni bura bağlamaq istəyəsən. Amma yox, birbaşa bura string və yaxud da hər hansı bir başqa informasiya göndərmək istəsənsə, onu birbaşa yaza bilərsən. Ha, okey. İndi burada hal-hazırda mən bu ikinci e-mail. Soyad deyil idi, e-mail idi. Aha. Ha, biz burada elə ki bu bax bu burdakı komponent biz bunu burada işlədirik də. Bunu bu yazığı dinamik halda burada işlədirik. Hə. Ha, bu dinamikliyi də ki biz burada elə ki mən burdan nə ötürsəm, bu da gedib avtomatik burada oturacaq. Dinamikliyi indi görə oturacaq mı yoxsa yox? Bəli, elə oturmalıdır, bəli. İndi görə indi onu edə bilərik. Məsələ odur ki, biz onu dinamik JavaScript-də yazanda dəyişən kimi oturacaq. Dəyişən kimi oturacağıq, amma hal-hazırda ehtiyacımız yoxdur. Hal-hazırda istəyirəm elə belə ötürəsən. Hələ çünki bu propsları birinci anla, sonradan keçəcək state-lərə. Ha, sən dediyin uje state-lərdir. Etap-etap, qarışıq yox. Bu isə e-mail. Digər səhifədən. Amma bu propsları burada istifadə edə bilmək üçün təbii ki də bu funksiyada tanıtmalıyam. Satırı, mən prosta istifadə eləmirəm, tətbiq eləmirsən deyə bilmirsən. Biri yazandan sonra anlayırsan, amma tətbiq eləmirsən deyə bilmirsən. Bura istədiyin adı yaz. Neyiz etdim? Ha, bir dəqiqə, şey, e-maildəki yazım alas. İstədiyin öz e-mailimi niyə yazmırsan ki, mənim e-mailimi yazmırsan? Yox. Hələ şu dursun sən də. Tamam, bu birinci bitdi mi? Ya bunu profilinə şey ötürdü də. Ötürdü də görüşdür mü? Şey verəmişəm, hangisində? İndi ikincisini oturma. İkinci şeydə yazmamışam. Komponentdə. Kopyala eynisini atda oraya, əgər belə əllə yazmaq istəmirsənsə. Eynisi deyil. Aha. Tamam. Oldu. Bu komponent getdi mi? Nəsə sualın var buraya ilə bağlı? Yox. İndi başqa hansı komponent qalıb? İkinci hansı komponent qalıb? Bura üçün yox, bu komponentin içərisindəki bu şəkillər mənə. Bu şəkillər ehtiyac deyil. Onlar elə bir dənədir, o da qoymuşuq, doğru. Onu nə dəyişərək ki? Onu niyə dəyişək ki? Digər orada əsas komponent var. Bir dənə, iki dənə də hələ başqa fərqli komponent var. Onu göstər görək. Biri budur. Bir də bu. Qurda bəs. Qurda bəs. Bu şeydir də, userdir. Get qur. Yəni nə dadı mən nə bilim. Bu komponentdə heç nə deməyəcəm, özün qur. Amma izah eləyə eləyə qur. Yaxşı. Bir dənə adına baxım, bunu nə qoy? Profil yox, bunu profil yox. Profil F qoyub, da adına. Profil F. Yəni friends, dostlar. Friends komponent quraq. Deməli komponentin içərisində. Mhm.
Hanı bunun argumentlər listi? Hanı bərabərliyin? Qoyuram da, əvəz. Gözümü niyə çıxardırsan? Yox, məsələ nədir? Yazırsan, baxırsan, bu ardıcıl şəkildə niyə getmirsən bunu? Okay. Deməli belə mən bu komponentimi start elədim. İndi buradakı çatımın içərisindəki indeksi gedim baxım. Burada deməli həmin sizə hansıdır? Message burada frame. Message deyil, o də budur. Profil F-dir. Profil burada da error verəcəm. Profili nəsə alaram sonra. Index.json, burada CSS-im. Deməli, çatımda yox. Şeyində çatım, CSS-im olmadan burada. Friends yox. Friends'da mənə gəlir o. Friends'dən sonraki yox. Friends gör hələ Friends. Orada hansı klaslar var? Bir dənə get. Yox, birinci özün get tap. Gör hələ hansılardır. Dəqiq tap. Profile. Osa F idi. Hansı? O klasımın adı. Tamam. Bitti mi? Məncə hə. İndi davam elə. Buyur. Deməli, bir dəqiqə. İndi bunu bir dənə burada X deyib importeyim. Əla. Bir dəqiqə. İki dənə idi də, arda alsaq iki dənə deyildi, onu yox. Madem. Seçeyim. Mən kropsum. Birin yaz, sonra kopyalayarsan da nə məcburdur ki, ikisini alt alta yazasın. Ha, olur. Altdakini silgəsin. deməli, şəkil bir dəqiqə. Aşağıdakini silgəsin də. Nə bir dəqiqə. Şey oldu. Profil şəklini göndərirdim bir dənə. Şeydə. Nə göndərməlisən ora? Burdan gələn şəkil. Ha, bir dəqiqə deyim. Ha, burada şəkil var. Bir dənə. Burdan gələn şəkil. Burada şəklim buradadır. Şəklimi isə buradakı profil şeyimdə dəyişənim. Ələk oldu da. İndi birazdan o API-dan gələcək. Tamam. Buydu. Adı bir də nə idi? Məncə orada ad email yox idi. Məncə orada ad və bir də mesaj var idi. Mesajdan elə bir parça var idi. Mənim elə yadımda qalıb. Mesajdan bir parça var idi. Orada da bir də yalan mesaj.
Sonra nahara bağlamalısın. Bir dakika. Bir dakika demem. Yok demiyordum zaten senin işinde değil mi? İndeks burada export edilmişim. Birinci yet gör xəta neçənci sətirdədir. Sətirə baxsan heç xətanı oxumasan. Line index 10-15. Ha, profildə şey difference. Profildə deyir. Profil yox, şeydə, printdə. Printsimin 11-ci sətrində. 11-ci yox, 10-cu sətrində. Ha, profili verir burada. Bu da image şəkildə axı. Sonra şəkil aləsi gəldi ora. Ad gəldi mi? Hələ adı əli elə, hələ görüm gələcək mi ad? Hello yazmışdın axı, mesajı hello yazmışdım. Mesajı hello yazmışdım. Mesaj amma salam çıxır hələ. Onu yenə, hə altdakı qalıb axı. Bəlkə onu götürür. Nə altdakı? Nə elə heç nə qalmayıb orada. Ay yox, qalmayıb, silmişəm. Bax, adı oradan əvəz göndəribsən, mesajı da hello göndəribsən, düzdürmü? Daha sən burayla davan olmamalıdır, ya normaldır. Yox, qaytar yerinə niyə əvəz çıxmasın? Yəni, qaytar geri, niyə əvəz çıxmasın? Orada dəyişən şeydir, onu gördüyüm, mesaj qutusu əvəz olacaq deyil, axı, profunda. Niyə çıxmasın? Niyə olmur? Bir dəqiqə deyəm, şəkil profili, onu göndərdim, əlim mesaj, bu hello kimi alır bunu? Import da eləmişəm. Nəydə? Bax, nəylə import eləməsən zaten çıxmaz. Xətanı yanlış yerdə alırsan, axtarırsan. Get friends-in içərisində axtar. Gör elə o əli çıxası yerdə niyə əvəz çıxır? Get oranı birinci analiz elə. Ha, bunu deyirsən. Buna mən onu demirəm, mən bayaqdan sənə başqa şey deyirəm ki, yəni get bax gör əli çıxmalı idi orada, əvəz çıxıb. Niyə? Çünki statik yazmışam burada datanı. Almamışam. O nəyinədir? Nəyinəməlisən? Mesajına adı almalıyam da. Aldı, görək elə. Mən də elə biləm, almışam ki, sağ. Qaytar gəl, səncə bir şeyləri çox silmədin. Səncə bir şeyləri artıq silmədin orada. Sildim, təqiqləri silmişim. Bunu niyə mən də iki dənə tuta bilmirəm bu ikisini? Bax, bunu... Belə eləyirəm, tək gəlir. Evki pauzanı tutub şey eləyirəm. Tək gəlir, tutub şey eləyirəm, nəyəsə. Öyrəşdir də əli bir özün yazmağa. Yaxşı. Çox deyilmiş. Extension yəqin dəstəklənmir, ondan da böyük etdim. Nəyəsə. Nəyəsə. Sonra... Dinamik səncə başqa nə gəlməlidir? Səncə başqa. O 12 ilə 12.00 nə deməkdir, bilirsən? Saatlar deyildi bunun. 12.00 axırıncı mesajın gəlmə saatidir. O da dinamikdir bu arada. 12-də ki, sənin 12 dənə oxunmamış mesajın var, o deməkdir. Onlar dinamik olmalı deyil səncə? Dinamik olmalı, dinamik olmalıdır. Onu da ötürüm, props ki mənə. Başqa cür dinamik eləyə bilərsənsə, elə. Yox, prosto, yəni, sadəcə mesaj saati, məsələn, o şeyə görə dəyişirmi, vəziyyətə görə dəyişəcək mi? Bax, bir şey, mesajın, axırıncı mesajın göndərdiyi vaxtda onun vəziyyətə görə dəyişmə ehtimalı yoxdur, axı, başqa. Axırıncı mı gəl? State-in props aidiyyatı yoxdur. Bir şey deyim, props başqa şeydir, state başqa şeydir. Başa düşdüm mü? Onu state sən necə state qura bilərsən ki, onu dinamik eləməyin bir dənə yolu var hal-hazırda ki, və ən ideal yolu budur. Nədir? Props olaraq göndərmək. Buyur, göndər. Düzgün komponenti tam düzgün formada qur. Bir dənə də saat göndərək. Buradakı bu saat olsun. Biri var mesajın göndərilmə saati. O yuxarıdakı 12 oxunmamış mesajların sayıdır. Yuxarıdakı sayıdır. Aşağıdakı isə ən son gələn mesajın saatidir. Anladın mı? Oxuyum, baxın. Hə, deyil, budur. O deyil.
O deyil. O xanma. WhatsApp'a WhatsApp işlətməmişsən heç. WhatsApp işlətmirsən. Suda yəni. Hə, o 12 şey halqada yazır, oxunmamış. Aysa o da. 12 o halqada yazılandır. Saatı yazaq onda bir dənə. 12:00. Yaz. Digərini indi ged indi digərini. Bir isə şeydir də, oxunmamış. Oxum, biraz uzun oldu. Tamam, yaz yetsin. Yaz. Nə məcburdur? Say yaz. Yaxşı, say. Say yaz. S, A, Y. Sayı sürtdənə. Bunların hamısını ingiliscə yazmaq lazımdır. Normalda bilirsən. Bu arada say number tipdir, rəqəm tipdir. Say rəqəm tipdirsə, necə rəqəm göndərilməli deyil ora səndə? Yes. Rəqəm necə göndərilir? Hə, o tırnaqda yox şeydə. O nədə göndərirdi? Blokda. O da blokda. Təbii ki. Dəyişənlər, rəqəmlər, true, false, bunlar blokda göndərilir. Hə, tamam. Gedin, dal yaz yerinə. Ay, tamam. Evdə kod yazmırsan, çox az kod yazırsan, çox heyf. Ay, yazıram, buna görə da bundan sonra yazıram. Şey, saatdır, bir də nədir saydı. Aldım, biri burada. Ama kəşk... Nə yazdın ora? Təbii ki də düzəldirəm, bir dakika. Oy, kaçırdım bir dakika, şekil. Burada da kes sayıdım. Yoxla görənə. İşdir. İşdir. Aha. İndi 3-4 dənə aşağıya kopyala. Çox mesaj gəlsin də biraz. Çatımda. Aha, bura. Bir shift alt aşağı düymə. Tamam, çıxa. Belə get. Eybi yox. Okeymi? Aha. Gələcəkdə bunu indi dövrə salacağıq. İndi başqa hansı komponent qaldı? Bir dənə mesaj. Mesaj. Buyur indi mesajı yaz. Message. Buna API'ları, bunun API'ları var. Göz bir dənə əl gəzdirəm onun API'larını. API'nin olması rahat olur. Zaten API'ın belə deyə, sənə aidiyyət yoxdur. Gəl, sən burada soketi öyrənəcəksin. Soketi necə qoşmaq lazım? Soket nədir? Soket real time chat üçün istifadə olunur. Yəni, mesajı yazırsan anında mesaj... Hər kəsə paylaşıla olunur, ba o da soket. Soketi ümumiyyətcə mesaj şeyində işlədirlər ancaq. Mesajlaşma. Soket real time xəbərləşmə üçündür. Yəni bir belə deyək də soket tərs bağlantıdır. Yəni serverdən sənin kompüterinə bağlantı yaradır. Başa düşdünmü? Sən normalda sən öz kompüterindən serverə bağlanırsan, amma bu serverdən sənin kompüterinə bağlanır. Bildinmi? Tamam. Nəyə götürməlisən? Yanlış, yanlış. Get gör nəyə götürməlisən? Mesajı. Mesajı yox. Text L, text R, babuları. Dən bax hələ. Mesaj ümumidir. Mesaj bu qutunun özünün adıdır. Bax, buranın ümumi adıdır. Bunun içərisində bunu götürməlisən. Bunu götürəcəyin isə textdir. L olanda sola gedir, R olanda sağa gedir. Başa düşdünmü? Buyur, yaz onu da görək hələ, başa düşdün sən. Nəyə gətirirsən? Bir dəqiqə qatdım, bura çatdadır, çatımda profile, right var. Friends ilə işim bitib, bir dəqiqə, friends ilə işim bitib.
Yox, friends name. Ha, friends name. Bitib sən niyə bağlamırsan? Bu nəyin CSS-idir? Mesajındır. Bu nədir? Bu nədir bəs? Bax bu nədir? Açıq qalıb. Mesaj. Profil niyə açıq qalıb? Kopya edirdim ona görə. Bağla da, kopya elədim, bağla indi. Davam. İndi başda indi mesajın. Mesajın mesajlaşma hissəsi haradır? Burada görürsən, right yazmışsınız. Right yazmamışıq. O right deyil. Bax buradır. Mesaj sırf o mesajın şablonu var, yaşıl və ağ. Bax buradır, bax. Ora deyil, bax buradır. Biri buradır. Sağ tərəfdəki də buradır. Bax. Text L sol tərəf, text R sağ tərəf. Aydındırmı? Başa düşdün? Götürəm. Birin götürməlisən də birin. Birin götür. Ctrl X. Apar indi at ora. Şablonun şeysində olmalı. Şablonu budur. Bunun şablonu budur. Başa düşdün mü? Şablonu bildim mi? Mesaj. Aha, bəs o gələn mesaj nə edəcəm mən? İndi gözdə deyil, mən deyil onu deyirəm ki, bax, buradakı L var, bax, bir dənə props göndərəcəksən, onun gələn mesaj, yoxsa gedən mesaj olduğun, bax, buradakı L və yaxud da R-i dəyişməklə eləyəcəksən. Anladın mı? Aha. Gedək görək, indi anladınsa, gedək görək. Yəni, gələn hansı komponentdirsə, məsələn, bir dənə mesaj komponentidir, iki dəfə təkrar eləyəcəm də, deyil mi bunu? Təbii ki, bəli. İçərisində də bir, iki dənə hərəsinin özünə ait propsu olacaq. Biri air, biri right, left right. Bəli. O left right-a görə də aid eləyəcək ki, bu şey gələn... Sola qoyun, yoxsa sağa qoyun. Başa düşdü mü? Həla. İndi gedindi birinci buna dinamik hala gətir ilk olaraq. Bir dəqiqə. Şey də istəyirəm, götürməmişim. İki dənə adam bundan. Çox götürdün. Bir dəqiqə, bir dəqiqə. Nədir bu? Aç böyük əl onu. Tekstdir. Adı tekstdir. Onun adı mesaj deyil, onun adı tekstdir. Tekst. Nöqtə tekst. Klasın adı. Klası tekst deyil, klası. Tekst deyil, klası. Get tekst klasını tap. Da mesajın içərisindən, əlkindən niyə yapışıbsan? Hə, o da tap da tekst klası. Axı, mesajın da şeyini verməyib burada. Bir dəqiqə, bax, bu nə? Bura mən, bura çox şey ad qoya bilərəm. Bir dəqiqə, sən bax, yapışıbsan elə ad uyğundursa, deməli, bu ad, bax, o mesajı yo, yo, adı yoxdur. Yox, adını falan demirəm. Mən nəyə deyirəm? Bax, nəyə deyirəm? Bax, bir şey deyirəm. Buranı unut, bax, buranı. Bunun, bax, bu hansı CS-in içindədir? Hə, bu, yox, bu şeyin içərisindədir. Bunu deyirəm, mən deyirəm, bu hansı CS-in içərisindədir? Aydın deyil, aydındır. Onu da düzəldi, aydındırsa düzəldi. Tekst L və R-i də götürməliydin. Orada L və R də var axı. Tekstdən əlavə bir də L və R yoxdur. Onu da götürməliydin də. L, R, A, bir dəqiqə, hamısını aid. Niyə bunu belə verdi? Nə oldu? Bu bunu niyə belə verir? Nə verir? Belə... Üstün niyə boy qaraldır? Axtarışda nə yazmısan? Hə, bu bunu axtarır, hə, tamam. Okey. Mesajımdaki style'ımı yarattım. İyi, burada ne almalıyım? En tutmuşum. Burayı import edeyim bura. Yazıqı göndərdim bura.
Normalde çıxmalıdır. Böyle çıxır, çıxır. Çıxır, hə? İndi ora mesajı indi göndər. Bir dənə salam mesajı göndər. Bir dənə necəsən mesajı göndər. Bunu sileyim. Nə bilim? Bir dənə deyəm. Tamam. İndi mənə nə lazımdır? Bu mesajın içərisindən deyirsəm, bir dənə prof göndərdim, mesaj göndərək. Deyirsəm, onu buradan alalım. Ne yazdın orada? Dikkatli ol. Aa, son. Salam çıxdı, düzdür mü? Hı. Aha, başqa nəyisə orada propsla göndərməməlisən. Səncə. Eyqə var idi, bir dənə var. Hamısı indi 12.00-da gələcək. Hamısı yox, yəni o da dəyişəcək də. Dəyişəcəksə dəyişdir də. O saata görə dəyişəcək də. O saata görə, 10 saatin nə dəxli? Mesaj nə vaxt gəlibsə onda yazılır, o yazılacaq ora. Bunu da hələ ki 12.00-a qoymalıyam, nə olmalı? Düşdü mü? Tamam. Düşdü. Aha. Komentdə olan hissəni silin, orada biraz mesajların sayını çoxalt. Komenti silim. Lazımdır sən o? Yox, onsu R-də bir dənə bir yanlış klas qoyum. Aha, davay, buyur. Mesajların sayını indi çoxalt. Ay, dondu. Ha? Mesajların sayını çoxaldı indi. Ora 5 dənə mesaj gəlsin mən istəyirəm. Fərqli-fərqli mesajlar, fərqli-fərqli saatlarda. Tamam. İndi nə edim? İndi bir dənə də cavab gəlsin də. Fərqli-fərqli mesajlar gəldi. Fərqli-fərqli mesaj gəlmədi axı. Salam olsun. Bir dənə başqa bir mesaj yaz. Biri cavab olsun o mesajlara. Bildin mi? Yəni elə bir danışsın da bunlar. Bax, birinci o birisi yazdı salam. Bu da yazdı salam. Düzdür mü? Sonra danışmaq kimi bir şey olsun da. Bildiyin necə? Yəni danışıq kim olsun ki, görək elə biri sola sağa çəkə bilirikmi bunları? Anladın? Diyalog olsun. Bildin mi? Bu ikisi sağda olmalıdır. Bu ikisi de solda olmalıdır. Okay. Tamam. İndi qur indi. İndi başda indi qur. İndi necə eləyəcək sana? Ha, bunun sağ yoxsa sol olmasını? Aha. Təyin eləyən komponent hansıdır? Təyin eləyən bir dənə bunun bir dənə komponent yox. Klas right-dır, left-dir. R-dir, L-dir. Aha. İndi buna da ki, bunlara onda həmən şeyləri, klaslar verməliyəm. Klasları da verə bilərsən. Mən olsam amma nə edərəm? Mən bir dənə ora status qoyaram. Aha. Yaz ora status. Bura bir dənə true və yaxud da false göndərərəm. Gör hara qoydu status. Sonra bildim ki, sən qoyuram. Bax, status dediyim şeydə. Statusu nəyə qoymalısan? Bax, mesajda. Mən olsam... Mesajlara bir dənə status propsu göndərərəm. Həmən o status propsu turudursa, o olar mənim göndərdiyim mesaj. Turu deyilsə, mənə gələn mesaj olar. Başa düşdün mü? Tamam, orada statusu burada təyin edeyim. Props olaraq göndər deyirəm. Props. Props olaraq göndərməlisən. Hər mesajın ayrıca statusu olacaq. Tamam.
Ha, burada şey göndermeliyim. Tamam. Bak bir tane elde bir tane de right'te. Right'ten mesela turu düzel. Aha. İşlem şey. Bunu dedi ki tayin etmeliyim. Bu tayinatı harda aparım? Burada da. Bana bir şey deyirəm. Props bir dənə status gedir. Bana mesaja bir dənə status gedir. Status propsu var. Göndər. Status propsum var. Deyə burada. Qiymət verdi. Bu biri true olacaq. Biri... Soldakılar true olacaq. Sağdakılar false olacaq. Bu true-dusa. Bu da false'dur. İndi bu gələn props. Bu gələn propsu da mən yoxlamalıyam. Ayşe, harda yoxlamalısın? Nəyin içində yoxlamalısın o gələn propsu? Onu isə bir dəqiqə deyim. O elə bir ki next station-da mesajımla saatım var. Bura gəlir. Yox, bununla daxilisi yoxdur. Niyə onu burada yoxlamalıyam. İndi mən sənə bir dənə çox sadə bir şey deyirəm. Statusu props olaraq göndərdin. O status hardan qəbul olunmalıdır? Buradan qəbul olunacaq. Ged indi qəbul elə də. Qəbul eləyibsən göndərdiyin propsu. Yox. Qəbul elə də. Qəbul elədin mi? Hı-hı. İndi nə etməliyəm? İndi o statusu da burada yoxlayacağam. Orada yoxlamamalısan. Bax, bura ya el qoyulacaq. Bax, diqqət elə. Diqqətli ol. Bura ya el qoyulacaq. Bax, bu hissəyə ya el qoyulacaq. Doğrudurmu? Ya da nə qoyulacaq? Ya da ki R qoyulacaq. Düzdür? Aha. Bura mən gələ, mən olsam nə edərəm? Gələrəm bura bir dənə template literal yazaram. Bax, onun içərisinə. Ya da ki bura bir dənə blok mötərizə aç bağlı. Hələ bax, belə mötərizə aç bağlı onun içərisinə. Eli sil oradan. Eli sil. Elin yerinə blok mötərizəni aç bağla. O blok mötərizəni də template literal formasında yaz da bu arada. Elə bir tekst oradadır bax buranı da. Bax belə əyri o şeydə var ya shiftin eskin aşağısında. Nə demişsən? Orada yox da tekstin başlanğıcında blok mü bax dırnaqları elə bir dırnaqları. Bax həmin o işarə ilə əvəz elə. Dırnaq işarələrin hardadır? Sil hamısını. Hə, bunun içindən dırnaq işarəsi var. Hə. Qoydum. Olar silim bunu. Sildim tutaq ki indi. Orada nə var idi? Yadındadır orada nə var idi? Yox. Tekstim indi. Bir dənə teksti. Bunu görsəm. Bir dənə teksti. Bu tekstin də içərisində bir dənə də şey dedim də. Birinci dırnaq işarələrin, dırnaq işarələrin. Bax o tək dırnaqlarından əvəz eləməyin lazımdır. Əvəz elədin mi? Elədim. Yolunda yetməyən orada bir şeylər var. O tək dırnaqları orada bir şeydən qaynaqlanaraq götürmür. Bir dəqiqə. Niyə götürmür? Mən də onu. Yox, bu götürməlidir normalda. Sil onu. Hə, bu şeyin içərisində JavaScript-dir. Okey, başa düşdüm. Ya, onu belə elə. Class name-i vəbşi sil. Ümumiyyətlə oradan class name-i sil. Klas bərabərliyi, yox, elə yox, o qədər də yox, bərabərə qədər olan hissəni sil, bir dəfə sil deyən kimi bütün səhifəni silirsən. Daha sonra bloka, bloka aç, indi bax şərti bura yazacaq, aç bloka, bir dənə bloka yazdı. İndi yoxla, status true-dursa, yəni status true-dursa necə yoxlanılır? Status, bərabərdirsə heç qoymağa ehtiyac yoxdur. Birbaşa sual işarəsi qoysan, o özü avtomatik başa düşür ki, o demək istəyirsən ki, status true-dursa. Başa düşdün mü? True-dursa nə gəlməlidir? Dırnaq içərisində nə? True-dursa nədir oraya? True nədir yazdın oraya? Dırna... Yox, bir dəqiqə, bunu yazdın. Bu status nə deməkdir? Bu status nə deməkdir? Turner operator. Bir dənə mənə turner... Bax, burada mənə bir dənə turner operator izah edin. Yaz burada bir dənə. Bir dənə burada turner operatoru yazır ki, status əgər true-dursa desin A, status true deyilsə B desin. Necə yazmalısın? Buyur yaz. Dırnaqda A desin. Bax deyirəm status true-dursa. Bax status true-dursa. Dırnaq içərisində A qaytarsın mənə. Status false-dursa yazsın B.
Aa, bir dakika, bunun özü true deməkdir. Bəra qıdırmaq istəsin, bir tane şey olsun. Yəni, qaytaracağı adı yazmalıyım mən bura. Yazmalıyam ki, class name-i Erolon. Erolon yox da. Eri gör necə yazsın. Dırnaqda olmamalıdır bu. Hadi, dırnaqda olacaq. Təkcə eri idim orada. Təkcə eri idim orada. Text er. Təbii ki, də necə etsə eynisin yaz. Və fostursa nə olmalıdır? Bunu da belə yazırdıq. Belə yazılır. Belə yazılır. Xeyr. Turner operatorun bir dənə yuxarıda yazılı. Return-lə yuxarıda Turner operatorun yazılış üsulunu yaz hələ. Görün, necə yazılır Turner operatorun? Birinci, ay, əvəzdir. Burada birinci deyirəm ki, bu şərt budursa, true-dursa, bax, bu şərtdir. Və ya... Və ya deyilən bir şey yoxdur. Else hal. Biz şərtdən danışırıq, sonra da if və else var. Bu if deməkdir, özü else götürür mü? Da. Özü else götürə bilməz heç vaxt. Mən ora bir dənə ağzıma gələni yazım, demək. Turner operatorun yazılışı var. Bax, sintaksis. Bax, bunu özün öyrənməl. Bunu əzbərləməlisən də. Yəni, bunun başqa çarəsi yoxdur. Bax, sual işarəsindən qabaq şərt yazılır. Sual işarəsi qoyulur. Bir dənə də bura iki nöqtə qoyulur. Sual işarəsi ilə iki nöqtənin olduğu hissə true olanda çalışan hissədir. Amma iki nöqtədən sonraki hissə isə false olanda çalışan hissədir. Anladın mı? Tamam, anladım. Yaz. İki nokta. Nokta'dan sonra ne olmalı? Yoxlaca işləyir mi? İşləyir. Aldı. İndi izah elə, orada nə baş verdi? İşte bizim mesaj bir dənə komponentimiz var. Bu sırf o class name-in içərisində izah elə görməli anlamısan bunu. Ha, class name başa düşdüm. Burada mən təyin eləməliyəm ki, mənə gələn elə bir ki, mən qəbul edəcəyim kampaniya gələn propsun sağ ya da sol olmasını biz aid edəcəkdir. Yəni ona aid olan klassı verməliyəm. Yəni iki dənə klassı var, ondan birini verməliyəm. Prosto o dəyərin true ya da false olmağını yoxlamalıyam gələn propsun. O da ki, turner operatoru ilə statusu dediyi ki, əgər true-dursa bunu, bu da klasını artıq elə bir yazır ki, class name bərabərdir, dırnaq içərisində text er, aydın da mı, true olanda. False olanda nə yazır? Class name bərabərdir, text el. Aydın da mı? Yes. Okay. İndi başqa görək nəsə qaldı mı bu səhifədə komponent olaraq? Məncə yox. Bu səhifənin komponentləri... Bunu komponent edəcəksən? Ona məncə ehtiyac yoxdur. Onu etməyə. Heç ehtiyac yoxdur. Ya belə eləyə. Başqa hansı səhifələrimiz qaldı? Ya bax. Burada deməli... Çatla işin bitdi mi? Çatla qutardıq. E-maildir. E-mail yox. Birinci digərinə keçir. Qeydiyyat. Qeydiyyat. Okey. Başqa? İkinci? Burada index. Sən login-in. Deməli evdə, bax bir şey deyim. Evdə nə etməyin lazımdır sənin? Burada komponent məntiqi var ki. Yoxdur ki. Hə, yox, 1 2 bunlardır, bir dənə. Başqa? Yox. Bir də bunlar. Təbii ki. Neçədən komponent var ümumi orada? 2 dənə. Niyə 2 dənə? Bir budur. Onların ikisi bir komponentdir. Bir dəqiqə dayan. İndi bir dənə salamın yerinə bir şey yaz. Salamın yerinə bir söz, hər hansı bir şey yaz. Salam yaz. Gel indi bu düyməyə klik elə. Salam yaz, o bir şey yaz ora. İndi düyməyə klik elə bir dənə. Gördün? İndi bunda elə bir funksionallıq var mı? Yox. Bunlar ayrı-ayrıdır. Deməli bu ayrı bir komponentdir. Başa düşdünmü? Niyə bunu komponent edeyim ki? Niyə komponent eləyəsən? Ged indi bunun bir də qeydiyyatını aç. Get qeydiyyatı aç bir də. Qeydiyyat nöqtə HTML aç. Gör burada tanış simalar görürsən. Biri bu. Biri bu. Eyni komponent deyil. Üç yerdə istifadə olunub bu komponent. Başa düşdüm. İndi bildin niyə komponent eləyəsən.
Sadəcə import eləyib istifadə eləyəcəksən. Aydındırmı? Hə, buna bax. Bu nədir? Bu bizim profil komponentidə. O profil komponentin yaza biləcəyini zənn eləmirəm, onu bir yerdə yazarım. Məncə də. Bax, bunu da istəsən. Yəni bunu yox, əslində bizim dərsimiz bir də nə vaxtdır? 4-cü gün. Sabah yox, birisi gündə. Yəni bir gün vaxtım var, düzdürmü? Bir gün vaxt ərzində, bir gün vaxt ərzində qeydiyyatı düzəldirsən, profili düzəldirsən, bir də e-maili. Nəyi bacardın, komponentləşdirirsən, amma rekordu dinamik halda. Necə? Rekordu saxlayırsan. Yoga tapşırığı verim düşsün ora. Va bir şey deyim, qeydiyyatda va deyirəm. Buranı komponentləşdirə bilsən, import eləyib istifadə edə bilərsən. Va bir dənə komponent bu. Bir dənə komponent bu. Bir də bu. Digərləri bunların təkrarıdır. Aydındırmı? İndi bir də e-mailə keç, e-maildə də şey var. E-mail təsdiqinə keç. Görürsən, eyni şey orada da var. Bir dənə ikonlar dəyişir, ikonlar da dinamikdir. İçərisində yazılar dəyişir, içərisindəki yazılar da dinamikdir. Anladın mı? Anladım, tamam. İndi bir dəqiqə. Deməli, bir də bunu ciddə commit almaq lazımdır. Hər şey bağla, Visual Studio kodu, proyektlə bağlı hər şey bağla, hər zəliyək bitdi. Düzdürmü? Tamam. Hər şey, çatı matı hər şey bağla. Yəni, proyekti də bağla. Okey. Deməli, aç, bunu da bağla. Bunu da bağla. Həmən o proyekt hardadır? Hə, React. Hə, çıx bağla, ehtiyac yoxdur. Ctrl-C. Okey. Budur da sənin proyektin, düzdürmü? Hə. Düzdür. İndi bunu bir dənə git-ə çevir. Yaz git init. Git init. Enter. Okey mi? Yaratdın. İndi yaz git log. Hə, repo yaradırsan. Yazsan, repo eləyir. İşte enter. Görək elə burada logun var mı? Məncə yoxdur. Yox. İndi yaz git add, git boşluq add, boşluq nöqtə. Boşluq nöqtə hər şeyi add elə. Okey, enter. Elə. Tamam. İndi yaz ora git commit boşluq 3M, yox, birinci 3M mesajı. 3M boşluq dırnaq içərisində yaz ki, nə bilim, bir mesaj yaz ki, sonradan First 1.0.0. Hə, tamam, getdi də. Hə, qlobal ad yazmamısan. Yaz qlobal ad. Git config. Bax, buranı kopyala. Orada görürsən, sənə komanda verib. Bax, buranı kopyala. Bax, buranı. Haranı kopyalıysan. Bax, oxu da. Bax, geri dönən dəyərləri oxu. Nədir? Deyir, gitdəki adı denən mənə. Nədir gitdəki adın? Fidan 1997. Tamam. O yaz git config dash dash global user nöqtə name. Yapışdır ora. Post etdim. Böyle git daxı. Bir dakika. Ne olur burada? Ctrl C ver. Ctrl C. Ctrl-C elə, Ctrl-C. Elədim. Buna nə oldu? Kopyaladığım bütün proyekti gətirdin, attım bura. Bağla, X0 bağlansın da, təzdən açarsan, eybi yoxdur. X0 təzdən, get təzdən aç. Git o, hardadır, proyektin hardadır, get orada təzdən at. Git. Budur. Bir dən git init elə elə bunu. Yo, birinci username bir yara. Ha, var orada git proyektidir. Yo, git proyektidir zaten. Görürsən, masterdir. Görürsən, git proyektidir o. İndi yaz ora. Deməli yaz. Git. Necə vermişdi bayaqları? Bir dənə yuxarı, bir dənə commit yarat. Yuxarıya vur, commit yarat. Yuxarı necə var? Git add, git add. Adela. Nöqtə, enter. Yuxarı ox işarəsini vursan, yazdığın komandalar oradadır hamısı. Enter. İndi yaz git, commit. Sonra M. Dırnaqda mesaj. V nöqtə, V1 nöqtə, B nöqtə, V1. Versiya yazalım. 1.
Nokta. Ehtiyac yoxdur da çıxıbsan. Enter'i vur. Vur enter'i. Heç onunla uğraşacaq vəziyyətdə deyilik. Vur enter'i. Yaz ora va. Buradakı komandaları bir-bir əlindən yaz. Git, config, trade, global. Deyirsən ki, giriş edeyim. Və ha, başa düşdüm. Giriş eləmən lazımdır. Bə, o sənə deyirdi, başa düşmək, ora baxıb oxumaq lazımdır ki, o nə deyir mənə? Mailimi. Yaz. Enter. İndi digərində. Enter. Əla. İndi bir də commit al. İndi bir də add elə təzədən. Git. Git. Commit. İndi commit elə. Git commit. Ben slash. M. Git log ver bir dənə. Orda. Git log ver. Git log ver görək elə ordadır. Əla, o daha. Ordadır. Heç nə. Bundan sonra işləyərsən rahat. Bu repoda yox, şeydə qalır da elə bir ki. Sanki komputerində qalır. Sanki komputerində. Tamam. Heç nə. Nə sual var? Yox. Yavaş-yavaş Git-i də öyrənmən lazımdır. Yavaş-yavaş Git-ə də girişmək lazımdır. Branchlar filan filan. Bunlar da yavaş-yavaş. Elə bir şey, repo yarat, add elə, dəyiş, bunları bilirəm. Başlanğıclarda, məsələn, beləncənə saxlamaqdır. Bunu da bilirdim. Bunu prosto uzun müddət eləmirdim ona görə. Amma o dediyim branchlarda falan onları işləməmişəm. Onu da yavaş-yavaş işləməyimiz lazımdır. Bu arada davam elə evdə, proyektdə. Oldu mu? Yaxşı, yaxşı. Hələlik, sağ ol. Oldu, hələlik, hələlik.